Kanal 13-ə müraciət edən Nəzakət Bədəlova bildirib ki, oğlu Elçin Bədəlov avtomobil qəzasına düşəndən sonra əvvəl Sumqayıtda tibbi yardım göstərilib. Vəziyyəti ağır olduğuna görə Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasına gətirilib. Deyir ki, sentyabrın 28-dən oğlunun vəziyyətində dəyişiklik yoxdur. Buna baxmayaraq, 30 mindən çox pul xərcləyiblər. Nəzakət Bədəlova konkret olaraq 21 min manatdan çox pul verdiyi klinikadan həmin məbləği tələb edir ki, oğlunun sağalması üçün onu Türkiyəyə aparsın. Burada mənim uşağım avtoqəzaya düşüb, gətirmişik bura ayın 28-dən, yəni sentyabrın 28-dən. Əməliyyatlar hamısı Sumqayıtda olmuşdu, Sumqayıt yolunda olduğu üçün qəza. Bura gələndən sonra Nuru Bayramovun adına gəlmişik, yəni buradan ambulansın çıxıb ora gəlməyinə 5000 manat pul tələb ediblər, 5000-i keçirdəndən sonra ambulans gəlib ora, xəstəni gətirib bura, bura gələndən sonra təzdən xəstəni, bilməm, Nuru Bayramov nə adına, nə bütün əməliyyatlar orada olan sonra burada əməliyyat elədi. Adını qoydu ki, drenajdan öd axır, nə bilim, bağırsağında deşik var. Əməliyyatı elədi, uğursuz əməliyyat alındı. Əməliyyatdan sonra qansızmalar baş verdi, daxili qansızmalar. Hamısı bunun uğursuz əməliyyatına görə. Sonra 15 gündən sonra burada dedilər ki, sepsis mikrobu düşübdü. Yəni o mikrobun müalicəsinə görə də günə biz min neçə manatlıq bizə dərmanları aldırdılar. Bugünkü günə qədər 21.660 manat bura pul keçirmişik. Eyni zamanda dərmanları da hamısını almışıq. Bir aydan sonra da bütün müalicə, müayinə dayanıbdır. Bir ay bunu reanimasiyada saxlayıblar. Reanimasiyadan sonra ben palataya keçirəndən sonra da bütün heç bir müalicə, müayinə getməyə. Təzənə deyirlər, 8000 manatdan sənin borcun var burada. Hansı ki, bugünə qədər bütün dərmanları mən bax buradakı aptekdən alıram. O qida verilmir, heç nə verilmir uşağa. Ancaq orada qlukozadı, nədir sistemdə o su dərmanlarına görə deyir ki, biz ancaq bu pulu buna hesablamışıq. Ən bahalı dərmanları mən almışam. Bu qədər 30 minə yaxın pul çıxıbdır. Bunlar da ancaq bu su dərmanları, sistemlər ucuzdur. Dövlət xəstəxanalarına verilən dərmanlardır. Deyir ki, ancaq biz o pulları ora çıxmışıq. Qandır, plazmadır. Qan bankı bizə uşağa gəlin gündən pulsuz hamısını veribdir. İndi pulumu tələb edirəm ki, pulu verin. Mən uşaq ucaq yarımcandır. Artıq danışa da bilmir, heyi yoxdur. Pulu tələb eləyirəm, bir aydan sonra mən pulu tələb elədim ki, uşağı danışmışam Türkiyə aparmağa. Surxay, buranın direktoru Surxay şəxsən özü dedi ki, uğursuz əməliyyata görə Nuru Bayramov pulu ödəməlidir. Çağırdı Nuru Bayramovu, Nuru Bayramov gəldi, 5000 manat pulu ödədi, verdik onlara, dedi ki, qalanı da siz düzəldin, verin. Mənə dedi ki, gəl 5000 manatı götür, çıx get gəl. Dedim, 5000 manat ancaq yol puludur. Mən bu boyda pul keçirmişəm, 21600 pul keçirmişəm. 5000-dən mən hara gedim? 21600-də siz heç eləmədiniz. Dayda xəstəni yaman gedib, 90 kilo gələn uşağı 30 neçə kilodur. Uşağa heç bir qida verilmədi, heç nə verilmədi. Uşaq indi can üstədir, əməlli baş. Pis gündədir, yenə də vermirlər. Bir ayda da palataya keçmək, bir ayda bütün müayinə, müalicə, dayamağına baxmayaraq 8000 də orada borc yazıblar. İndi mənə də hələ bir hədə qorxu gəlirlər ki, 8000 borcum var orada, nə bilim nə. Sonra da deyirəm ki, bəs mən axı müayinə, müalicə getmir. Hə, yaxşı, biz onu sildik. Sildik. Kim hədə qorxu gəlir məsələn? Buranın direktoru Surxay müəllim. Sonra qlavraça, həkimə yaxın gedirəm ki, Ruslan doktora. Ruslan doktor, gəl uşağın sarğısını elə, onu elə bunu deyir ki, artıq sizə hər bir şey dayandırılıbdır. Sarğını da gedib ləvazimatlarını özün alın, özünüz alın, biz sarğı eləyək. Hər şey dayandırılıbdır sizə. Hər şeydə səsimi çıxaran kimidir, indi biz qaytaracaq Sumqayıta xəstəni. Səhiyyə nazirinə zəng eləmişəm, deyir, olan ixtiyar yoxdur ki, xəstənin yəsinin icazəsi olmadan ağır xəstəni tərpətməyə, çox ağır xəstədir, deyir, biz ora, deyir, adam göndərmişik, baxıblar, bilirlər, çox ağır xəstədir, onu buradan heç ara tərpətmək olmaz. Böyük oğlum ev almışdı, pul keçirmişdi nə qədər. Onu da getdi, yarı qiymətə satdı, gətirdi, verdi bura. Bugünkü gündə mənim oğlum, böyük oğlum borcun içində üzür, o qida, gündə 100 manatlıq qidanı alırıq, Nutriflex qidasını alırıq. Onun ən bahalı dərmanları da biz nə qədər günə 1000 manatı dərman Qasfofungin, Nutriflex, Albumin, Müsarin hamısını biz alıb keçirmişik bura. Kanal 13-ün müxbiri Teymur Kərimov qarşı tərəfində fikrini öyrənmək üçün Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının Transplantologiya şöbəsinin müdiri Ruslan Məmmədovla görüşüb müsahibə alıb. Deməli, xəstə Bədəlov Elçin Qorxmazoğlu bizim klinika sentyabrın 27-sində Sumqayıt şəhər təcili və təxirəsi alınmaz yardım xəstəxanasından çox ağır vəziyyətdə ambulans vasitəsilə gətirilmişdi. Daxil olarkən xəstənin vəziyyəti kəskin, çox ağır,
Xəstənin təzyiqi sıfırlarda dəstəklə almışdı. Xəstənin tənəffüsü yox idi, mexanik ventilasyon aparatında idi, sedik verməsi yox idi, tam anorik idi. Xəstənin müştərək travması, çox ağır ciddi patologiyalar, qapalı kəllə beyin travması, döş qəfəsinin qapalı küt travması, qarın boşluğunun qapalı küt travması, sağ aşağı ətrafının bud nahiyəsinin böyük cırılmış yarası, arteriya və vena cırılması ilə, bud arteriya və venasının cırılması ilə, eyni zamanda da sağ aşağı ətrafının baldır nahiyəsinin orta üçdə bir hissəsinin açıq sınığı ilə gəlmişdir. Həddindən artıq çox ağır vəziyyətdə daxil olarkən həmən xəstə reanimasiya şöbəsinə qaldırıldı, müayinələr aparıldı və təxmini saat yarımdan 2 saatdan sonra xəstə təcili olaraq əməliyyata götürüldü. Hal-hazırda xəstənin durumu necə? Xəstə deməli sentyabrın 27-sindən bu günə qədər bizim tərəfimizdən 3 dəfə əməliyyat olunmuşdur. Xəstənin patologiyaları buna vədar etmişdir. Xəstədə çox sayılı qaraciyər cırılmaları var idi, bağırsaqları, noncibrədən 12 barmaq bağırsağın arxa divarının cırılması var idi, retroperitoneal sahənin flegmonası var idi, böyük ölçüdə hematoması var idi, nazik bağırsaqların cırılması müşahidə olunurdu. 3 dəfə əməliyyat olunduqdan sonra hal-hazırda xəstənin vəziyyəti stabildir. Bu müddət ərzində xəstə septiki duruma girmişdi, sepsisdən çıxmış və hal-hazırda xəstənin vəziyyəti stabildir. Normal qidalanır, defikasiya aktı baş verir, mədə-bağırsaq sistemlə çalışır. Budda olan yara bir neçə dəfə təxmini bir aydan çoxdur ki, nekrektomiya aparılmışdı. Hal-hazırda təmizlənib və flap plastikası üçün hazırdır, artıq dəri köçürməsinə hazırdır. Baldırda olan sınıq isə bugünə qədər immobilizasiya şəklindədir. Hal-hazırda xəstənin nə təcili, nə də bir planlı cərrahi əməliyyata göstəriş yoxdur. Hal-hazırda xəstə reabilitasiya dövrü keçirir. Ona görə də reabilitasiya dövrü prinsip ambulator şəkildə də aparıla bilər. Hal-hazırda xəstənin aktiv qidalanması, aktiv olması, gəzməsi və s. bundan ibarətdir. Eyni zamanda da planlı olaraq təxmini indən sonra, 3 və yaxud 6 ay sonrası xəstədə yoğun bağırsaq fistulları əmələ gəlib. Bu, gözlənilən bir fəsad idi. Yoğun bağırsaq fistulları 3-6 ay arasında bu müddətdə təkrar əməliyyat olunub, bunların hamısını bağlamaq mümkündür.